bu tərəfə. Odur bax, taksini ye. Ye! Vətəndaş, göstərin görün bu çamadanda nə var? Heç nə. Baxın, görürsünüz? Heç nə yoxdur. Yox, yoxdur da. Daha gülmək nə üçün? Mən bilirəm axı. Qadın böyük qüvvədir. Ay, nə olub ay xala? Bu yana gəlişim olmasın. Görmürsən bu qədər adam növbəyə dayandı. Həkim mənim gəlinimdir. Mənə də növbə. Buraxmaram da sala, buraxma. Mən də gələcəm. Bu bir, əzmə. Bu ikidir, üç olara. Üçüdür. Bu üçdür. Üçdür. Bu dörddür. Bu beşdir, bu da altıdır. Yox, beşdir. Bəs o əlimdəki nədir? Şəxsi, yapışı bəlim. Mən onu qopardaram. Zəhmət keçlərə salam. Salam, salam. Qeydlərini göstər görüm. Bura ver. Heç nə yazılmayıb ki. Mənim qeydlərim buradadır. Doludur. Doludur. Boğaza kimi. Ehtiyatlı gəz, dağılmasın. Uzanma ha. Hə, yoxsa qeydlərim dağılar. Sən kimsən? Məhəmmədəm. Bə familiyyəl nədir? Məhəmmədov. Bə dədənin adı nədir? Məhəmməddir, Məhəmməd, Məhəmməd oğlu Məhəmmədov. Başa düşdün? Bəxtəvər, bütün Məhəmmədləri yığıb doldurmuşsan üstünə. Bəlkə bu gördüklərim yuxudur. İndi inanarsan. Onda gedək. Gözümüz aydın. Təbrik edirəm. Sizi də təbrik edirəm. Sizi də təbrik edirəm. Axır ki, bizi də təbrik edədilər. Bu saat qaytarmaq lazımdır. Bu mənim çamadanım deyil. Qaytaraq da. Bizdən ötürü mərtəl olma, ged işinin dalınca. Yox, sizin işinizi qaydaya salmayınca heç yana gedən deyiləm. Həşi, o qədər qəliz danışırsan ki, bilmək olmur ki, nedir sən? Mən özüm Tarix Nadir kitabını yarısına qədər oxumuşam, amma səni dediğimi anlamıram. Bu bilsavadlar haradan var? Bağışlayın, sizin adınız nədir? Nazilədir. Amma hamı mənə nazikdir. Üstümüzdən keçdi külək, üstümüzdən keçdi külək, can zarafat çirkələk. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək gülək. Ki var, çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Yazdıran mehribanı işlədir. Məhəbbətlə yanan çıraq, məhəbbətlə yanan çıraq, günəşdən də işıldıdır. Məhəbbətlə yanan çıraq, məhəbbətlə yanan çıraq, günəşdən də işıldıdır. Aman telo, telo can telo, canım telo, telo can telo, aman telo, telo can telo, canım telo, telo can telo. Biraz emosyal.